Musayev Xəyal Fəxrəddin oğlu. 9 fevralda itkin düşmüşdü. Ama yazıp koymuşdu ki, benim ölümümde heç kəsi günahlandırmıyor. Xəyalın da meydi tapılıb əzdəmişdir. Bağlayın atasını telefon xəttinə. Gənc oğlan, nə bilim, bilmirəm, borcu olduğu deyildi. Xatırlatması varsa izləyə bilərik ata bağlanana qədər. İzləyək. Musayev Xəyal Fəxrəddin oğlu 9 fevralda Bakıda itkin düşüb. Xəyalın neçə yaşı var? 21-in içindədir. 21 yaşı var. Daha öncələr harasa qaçmaq, getmək, gəlmək yox. İlk dəfə idi. Hər hansı pis vərdişi, psixoloji durum? Epilepsiya xəstəsi olub. Epilepsiya. Amma işləyirdi Bakıda. Bakıda işləyirdi. Müalicə olunur, dərman atırdı, o narahat olmurdu yanında. İntihar məktubu yazıb qoyub. İntihar məktubu? Bəli. Məzmunda nə yazmışdı? Ölümündə deyə evimizin, iş yerinin günahı yoxdur, özünü təqsirləndirirdi. Sonradan eşitdim ki, borcu var. Nə qədər borcu? Nə qədərini bilmirəm. Həmən günü, itən günü mənə zəng vurdu ki, mənə 145-150 manat pul göndər. Dedim, darıqmı 15-i pensiya verilir, onu da göndərərim. Dedi, borcum var, mənə çox öncə. Amma itməmişdim, bir saat qabaqda pul göndərib. Göndərdin o pulu? Hə. Mən göndərməmişdim, Xəyal özü borcu olandan üçünü bilmiyorum, ona göndərib. Polis da adamı tapa bilmiş. Deməli, 145 manat onun borçlu olduğu Əliyev Sərtif Cəmil oğlu olubdur. Düzdür? 145 manat onun kartına pul köçürülübdür. Sərtif də öz ifadəsində göstərir ki, 17.50-də 9.2. ay 2023-cü ildə Fərid Quliyev ona zəng edir və bank kartına 145 manat pul göndərilməsi üçün bank kartının nömrəsini istəyir. Saat 18.05 radələrində onun bank kartını hesabına tanımadığı şəxs tərəfindən 145 manat pul köçürülür. Təqribən 18.20 radələrində Fərid onunla görüşür və kartı ondan alıb hesaba köçən 145 manat pulu çıxarıb və kartı qayta... Başa düşmədim, Fərid Quliyevə borçlu olur bu, yoxsa Sərtifə? Heç biri boynunu almır. Fərid Ələddinoğlu bildirir ki, 17.45 radələrində taksi fəaliyyəti ilə məşğul olan zaman Abşeron rayonunda yerləşən Kristal, Abşeronun qarşısında bir nəfər müştərini avtomobilə əyləşdirir. Müştəri üzərində nəqd pulu olmadığını, ona 145 manat pul göndərəcəyini bildirir və ondan bank kartı varsa onun kartına həmin məbləğin köçürülməsini xahiş edir. O etiraz etmir, tanışı Sərtifə zəng edir, bank hesabını soruşur, həmən müştəriyə bildirir. Müştəri Sərtifə məxsus bank hesabına WhatsApp vasitəsilə kiməsə göndərir. Təqribən 15 dəqiqə sonra həmin şəxs qəbzi ona göndərir və həmin hesaba 145 manat pul köçürülür. Və 120 manat verməsini, 25 manat pulu isə saxlanmasını bildirir. Bu səbəbdən o, həmin şəxsə 120 manat pul verir, həmin şəxs 20 yanvar metro stansiyasının yaxınlığında düşür, Nərmanov rayonunda tanışı Sərtif ilə görüşür, bank kartı alıb, hesabda olan 145 manat pulu çıxardıqdan sonra kartı Sərtifə qaytardığını bildirir. Anası rəhmətə gedən sonra xeyli dəyişdi o. Anası nə vaxt rəhmətə gedir? 4 ildir. 4 il. Nə mənada dəyişdi? Evə işəyə sıxış burada, həyətə deyir, mən bura gəlmək istəmirəm, çıxı gedirəm. Bu özünə qəst edibsə və yazıbsa da, bəs cəsəd, həmən günü, itən günü kameralar saat neçədə çıxıb oteli, neçədə tərk eləyib? 9-da qalmış sahildə görsənimsə, saat gülləsində... Tək olub orada? Bəli. Estakada bir 10-15 metr gedir, görsənin nasıl görüntü yox. Dənizə girən hissədə. Bəli. Bəlkə də Xəyal nəyinsə açılmasını istəməyibdi. Şantaj ediblər. Xəyal da bəlkə qorxubdur ki, açılar və ondan sonra özünə, o öldükdən sonra açılsın 100 dəfə. Xəyal, 9 fevralda itkin düşən
şəxs. Atası Fəxrəddin kişi. Telefon xəttindədir. Fəxrəddin bəy, Allah rəhmət eləsin. Allah razı olsun, ölənlərinizə rəhmət. Çox üzüldüm bir ata üçün və özdə tək başına böyütdüyünüz uşağın. Yəni, çox üzüldüm, Allah rəhmət eləsin. Əslində onun ölümünü o kağızdan sonra yazıb qoydu, o kağızdan sonra siz də haradasa hazır idiniz, amma bu hər halda valideyn üçün çox ağır bir itkidir. Bəli, bəli. Deyəcək sözləriniz var. Sizə çox özüm bura gətirdim. Bu üçüncü şəxsin tapılmağını istəyirəm. Üçüncü şəxsin. Bəli, bəli. Yəni kimə borclu oldu? Bəli, bu iki nəfər onu bilir, tanıyırlar, özləri boynuna almır. Razıyam. Nə mənada? Çünki onların adı çəkildi, amma onların heç biri ortalığa çıxmadı. Bəli, bəli. Ki, yəni ortalığa çıxmadısa, məsələn, Feyruzun axtarışı ilə bağlı illər öncə Abakanda itkin düşən, Feyruzun axtarışı ilə bağlı anında adı çəkilən şəxslər bura zəng etdi. Amma xəyalla bağlı adı çəkilən şəxslər ortalıqda yoxdur. Onlar hamısını bilirlər. Bilirlər ki, yap çıxmırlar ortaya. Bilməm. Yenə də siz məncə, siz də bu araşdırmadan geri çəkilməyin. Bəli, bəli. Gələcəm sizin verilsən, Allah qoysun. Aydındır. Allah rəhmət eləsin.